Bir daha xoş gördünüz və hörmətli vətəndaşlarımız, Günəş TV-nin canlı yayınına başlayırıq bugünkü verilişimizdə. Yenicə başladığımız bir neçə həftədir mövzular haqqında, yəni iki mütəxəssisimiz gündəlikdə olan mövzular haqqında həm söhbətimizdir bugün. Sayın Araz bəy Aslanlı və Sayın Nazim bəy yenə də birlikdəyik. Sizinlə çox-çox təşəkkür edirəm Nazim bəy Cəfərsoy. Bugünkü mövzulara mən istərdim bir daha qayıdaq. Gündəlikdə olan mövzuysa sizin verilişin sonunda mən tək başıma aparacağım. Amma sizinlə bir saat yarım, təxminin çox olsa iki saat birlikdə olacaq. Və gündəlikdə bir çox mövzular vardır. Cənubi Koreyadakı nüvə toplantısı və eyni zamanda Erdoğan'ın Tehran səfəri, Türkiyənin baş nazirinin Tehran'a, İran'a səfəri. Ermənistan və Azərbaycan prezidentlərinin görüşü Metsamor nüvə istiqahı istansiyası haqqında və həm də istərdik ki, Azərbaycan, İsrail, İran və bu haqda biraz danışaq. Keçən həftədən qaldığına görə istərdim ki, Azərbaycan və İran məsələsi haqqında başlayaq sözümüzü, mövzunu və nəhayət Ermənistan Metsamor nüvə istansiyası haqqında da qutaraq. Sayın Nazim bəy, sizdən başlayaq. Azərbaycan, İran və İsrail əlaqələri haqqında istərdim ki, bu günlərdə çox gərginliklər yaradılır. Gərginliklər olmasa da İran tərəfindən bu daha çox körüklənir və bir çox Azərbaycana ait olmayan məsələləri Azərbaycana yapışdırmağa çalışırlar İsrail haqqında. Bir yerdə ki, İsrail ilə Azərbaycanın diplomatik əlaqələri çox qısa zaman, yaxın zamanlarda yaranıbdır. Hətta Azərbaycanın hələ də İsraildə səfirliyi də açılmayıbdır. Halbuki Ermənistanla İranın əlaqələri Ermənistanın birinci, yəni müstəqillik günündən ilindən başlayıbdır. Və həmin günlərdən İran Ermənistanda səfirliyini də açıb, Ermənistanın İranda səfirliyi vardı və İranın açıq aydın özlərinin etiraf elədiklərinə görə yüzlər milyon dolar Ermənistana mali yardımlarını gizlətmirlər. Ermənistana qaz, nəft pulsuz verirlər. İran Ermənistana həm də top tank və tüfəng mərmilərini və hətta füzələrdən veribdir. O zaman ki, Ermənistan uduzurdu savaşı və geri qaçırdı. İran kömək eləməsəydi, Qarabağ tamamen azad olmuşdu. Amma İranın köməyi ilə Qarabağ da Ermənistan işqal elədi Rusun İranın köməyi ilə. Halbuki Azərbaycan o qədər pasif olduğuna və ya bu məsələnin üstündə çox durmadığına görə İran indi hücuma keçibdir. Hətta İranla Azərbaycanın İsrailin rabitələrini böyük bizim atalar sözü demişən Osman köyünə eləmək istəyir. Bu haqda istəyirdik sizdən başlayaq Sayın Nazim bəy. Məsələ nədir və niyə bu gərginləmələr və ya gərginləşdirməklər biraz çoxalıbdır son günlər? Sizdən başlayaq. Axşamınız xeyir. Hər vaxtınız xeyir. Hörmət bəy və hörmətli bütün Azərbaycanlılar, bütün Azərbaycan tamaşaçıları. Mən bu fürsəti bizə verdiyiniz üçün Günəş TV-yə öz təşəkkürümü bir daha bildirmək istəyirəm. Azərbaycan, İran və İsrail münasibətləri. Son dövrdə bu münasibətlər üç bucağında mühüm hadisələr baş verir. Bu hadisələrin baş vermə prosesi diqqət edilirsə, xüsusən 2012-ci ilin başından etibarən İranın nüvə proqramı ilə bağlı qlobal sistemdə getdikcə gərginləşən prosesdə çox yaxından əlaqəlidir. İran nüvə proqramı ilə bağlı biz müxtəlif verilişlərimizdə, bugünkü verilişimizdə müəyyən hissəsində bu məqama deyinəcəyik. Nüvə proqramı ilə bağlı artıq ciddi bir artıq fürsətlərin tükən mərhələsində olduğu, dinç həll yollarının qutar mərhələsində olduğu bir mərhələyə keçilib. Artıq çox ciddi-ciddi keçən verilişlərimizdə də bu məsələni qeyd edirik. Çox ciddi-ciddi İrana hərbi müdaxilə ssenariləri müzakirə edilir, bu tez-tez gündəmə gəlir. Bu baxımdan İranın da təbii ki, bu proseslər çərçivəsində bütün öz ətrafındakı bölgədə vəziyyəti gərginləşdirərək İran bunlara cavab vermək istəyir. Biz daha əvvəlki verilişdə, müxtəlif verilişlərimizdə İran rejiminin, Tehran rejiminin, xüsusən Əhmədinəcad vaxtında lap sərt şəkildə təcavüzkarlığı, ondan sonra
sert üslubu Şahin harici siyasette xüsusi bir strateji kimi mənimsədiyindən bəhs eləmişdir. Bu baxımdan İranın nüvə problemi ilə bağlı gedərək gərginləşən situasiya, Əhməd Nəcadın gedərək sərtləşən Tehran rejiminin gedərək sərtləşən ritorikası ilə birləşdiyi zaman qarşımıza müxtəlif problemlər çıxır. Bu problemlərdən biri də İran-Azərbaycan gərginliyidir və bu gərginlik prosesində İsrailin rolu. Xatırladaq ki, İranın Azərbaycana yönəlik müxtəlif motivli yani müxtəlif motivli yanaşmaları var, müxtəlif motivli böhtanları var, müxtəlif motivli iradları var. Bu iradlar müxtəlif istiqamətdə özünü formalaşdırır. Bunların ən birincisi də müxtəlif iradlardan biri də Qərb dünyası ilə Amerika ilə və xüsusən İsrail ilə yaxın münasibətlərin inkişaf etdirilməsi, bu çərçivədə İslam həmrəyliyindən çıxış etməsidir. Mən əvvəlcə bu İranın tez-tez dediyi şuar eləyərək sıx-sıx hamının gözünə soxmaya çalışdığı kobud ifadə edərsək, bu İslam həmrəyliyi məsələsinə bağlı həm Azərbaycanın mövqeyi ilə bağlı nümunə verim, həm də İranın mövqeyi ilə bağlı nümunə verim. Ondan sonra münasibətlərində İsrail amili, Azərbaycan-İsrail münasibətlərinə biraz geniş müxtəlif məqamlar çərçivəsində toxunum. Əvvəla İran İslam Azərbaycanın İslam həmrəyliyini pozmaqdan güya Fələstindəki müsəlmanların haqqını gözətməməkdən onları mənfəətlərinə zidd hərəkət etməklə günahlandırır. Birinci bu İranın bu iradına bir cavab verelim, onunla bağlı məqamları qeyd edelim. Həqiqi vəziyyət nədir? İran Azərbaycan hər zaman Fələstin məsələsində Fələstindəki proseslərdə ədalətli mövqe tutmağa çalışır. Bu baxımdan Fələstinin özünün devlet qurma haqqını tanıyan Qüdsün də həm Fələstin, həm İsrail münasibətləri sistemində hər ikisinin haqqı olan mühüm bir qurum, mühüm bir şəhər olaraq həm müsəlmanların müqəddəs şəhərlərindən biri kimi qəbul edilməsinin tərəfdarı olub. Təsadüfü deyil ki, Azərbaycan İsraillə səfiri yazmayıb, siz biraz əvvəl də qeyd elədi, səfiri yazmayıb. Bu səfiri yazmamanın ən əhəmiyyətli səbəblərinin başında Fələstin məsələsinə yönəlik Azərbaycanın münasibəti və xüsusən də gəlir ki, bunun da əsas məqamlarından biri Azərbaycan İsrailin rəsmi paytaxt elan etdiyi və ya öyle görməyə çalışdığı Qüdsdə Qüdsü Fələstinlərin bir parçası hesab eləyir, ən azından və İsrailin rəsmi paytaxtı olaraq qəbul eləmir. Bu birinci, yəni Fələstin məsələsinə münasibət. Tez-tez Azərbaycan mətbuatında, Azərbaycan rəsmiləri Fələstindən bağlı həm beynəlxalq təşkilatlarda, həm ikili toplantılarda, həm İslam konferansı təşkilatında öz Fələstindəki proseslərdə Fələstin qardaşlarının haqlarını müdafiə edən rolları ilə seçiliblər. Özləri də zülmə, işğala uğrayan bir ölkə kimi Fələstinlərin o hisslərini həm diplomatik mənada, həm siyasi mənada, həm psixolojik mənada anlamaya çalışıblar, onlara dəstək olmaya çalışıblar. Təbii ki, Azərbaycan kiçik dövlətdir, Azərbaycanın Fələstin davasına dəstəkdə öz gücü ilə bu mənada, öz gücü ilə müqayisədir. Azərbaycanın başqa problemləri var, daha çox o problemlərlə məşğul olmaq məcburiyyətindədir, ən azından yaxın gələcək üçün. İndi baxaq, Azərbaycanın İslam həmrəyinə zidd hərəkət eləməkdə günahlandıran rəsmi Tehran rejiminin yanaşmasına. Rəsmi Tehran ki, bu özün İslam Respublikası adlandırır, İslam Cumhuriyyəti adlandırır və Azərbaycanla da tarixi qonşu, hətta eyni məzhəbi daşıyan bir İslam toplumunun üzvü kimi Azərbaycanla yaxın qonşudur. Ancaq baxırıq, İran biz heç İsraillə düzəməlli əlaqələr qurmamışdan əvvəl Ermənistanla əlaqələrini inkişaf elətdirən, onu strateji müttəfiqə elan eləyən, onu təcavüzkər Ermənistanı işğalını dəstəkləyən, onun nəfəs almasına, nəfəs borusu kimi, tənəfüs almasına imkan verən bir məqam kimi, bir ölkə kimi ən çox dəstəkləyən ölkələrin başında gələn. Yəni, biz bir atalar məsələ vardır. Türk atalar məsələdə Anadolu'da çox-çox tez-tez istifadə olunur.
dinime küfreden Müslüman olsa diye, yani dinimi söyleyen hiç olmasa Müslüman olsa diye. Şimdi İran'ın mevkii budur. İran özü İslam hemrehliğinden ümmetinden hiç alakası olmayan adımlar atıp hususen Azerbaycan'a yönelik. Gelir Ermenistan'ın tezahürat Ermenistan'ın stratejik emektaşlık inkişaf elettirir. Bizi de Filistin meselesine yeteri destek vermemekte günahlandırır. Güya biz Garbinen, İsrail'le Filistin meselesine daha hıyanet edici veya İslam hemrehliğini pozucu adımlar atırız. Buradaki bu ikili standartı, bu ikiyüzlülüğü çok aydın görmek mümkün. Ama Bazı yani Nazım Bey, evet. eğer izaz verirseniz bu Filistin meselesinde aslında yani üzde Buyurun, buyurun. şuarlara bakmasak, yani biraz derin meseleye baksak biz görürük ki Filistin meselesinde Filistinlere en büyük zərbəni vuran İran'ın özüdür. Çünkü Filistin'in en büyük güclü kuvvesi Yasir Arafat'ın etrafına yığışmıştı. Fetah Öyle, öyle. ve Yasir Arafat'tan sonra Mahmud Abbas onun yerinde indi. Halbuki İran Mahmud Abbas'ı kabul edemir. Bir yerde ki Mahmud Abbas Filistinlilerin ekseriyetinin, büyük ekseriyetinin nümayendisidir ve onun da özüne göre bir hattı vardı Filistin meselesini kurtarmak için. Yasir Arafat kadar ben fikir edemem Filistin'in tarihinde Filistinlilerin hakkında müdafiye eden olup İran Yasir Arafat'ı da vurmaya çalıştı. Yani İran'ın şuarı bir tarafa, aslında emelde Filistinlilerin evini yıkanların biri de İran'ın özüdür. Siz nece bakırsınız bu meseleye? Yani siz çok doğru dediniz ki İran'ın özünün, ben o meselenin o megamına da geleceğim. İran'ın özünün Filistin'e ne kadar destek verdiği, oradaki Filistin davasına ne kadar sahip çıktığı, buna sahip mi çıkıyor, destek mi verir, yoksa bölgeni karıştırmak için bunu bir münasip amil kimi istifade eylemek istiyor mi? Bu da çok maraklı bir amildi. Bu üzerine çok ciddi düşünmesi gereken bir megamdı. Ki Filistin meselesine de İran'ın münasebeti daha çok Filistin'deki milli gücü bölmeye, parçalamaya, Filistin meselesinden özünün regiondaki gücünü artırmak, nüfuzunu artırmak kimi istifade eleme. Daha çok Filistinlerin talihinden daha çok İran milli maraklarına veya Tehran rejiminin milli maraklarına hizmet edici bir vasıta kimi bakır Filistin meselesine. Bunu hususi kaydelemek lazımdı diye düşünüyorum. İstersiz bu mevzuyla Bəli, Araz Bey'e de buyurun. devam edelim, Eğer yoksa ben mümkün saat olsa, dışına devam edeyim. Araz Bey'den de eşidək. Yani Bəli, buyurun. bilirsiniz, bu İran'ın qədim siyasətlərindəndir həmişə. Qədim deyəndə bu köhnə siyasətlərindən, qədim siyasət olmayıb İranın. Köhnə siyasətdə artıq hamıya bəllidir ki, İran müdafiəsini hücumda görür və məsələni, mövzunu da özü təyin eləmək istəyir. Yəni diskussiya mövzularını əgər buraxılsa azadcasına diskussiya yaransın və demək ki, məntəqədə kim haqdır, kim haqsızdır, kim düz iş görür, kim yanlış iş görür, kim kime doğrudan yardım edir, kim kimdən yardım adında ancaq istifadə eləmək istəyir. Bunlar ortaya çıxanda İran uduzur. Ona görə mövzunu İran özü istəyir təyin eləyə və burada zorla Azərbaycanın güya boynuna qoyur ki, Filistin məsələsində Azərbaycan geri gəlibdir. Halbuki İran Filistin'de o Hamasan müəyyən qolunu əvvəl sonra da hamısına yardım eləməklə özünə bir əl altı yaratmaq istəyirdi ki, yeri gələndə ondan istifadə eləsin baskı kimi İsrailə qarşı. Ayrı bir hədəfi də yoxdur. İsrail Filistinlərin nə deyir inancı İranla birdir, nə Filistinlər yeri gələndə İran 5 dolara da sata bilər. Yəni öz qazancı üçün. Onun üçün Sayın Araz Bey, sizden de eşidək bu məsələni Bakıda da görürüm ki, çox üstüne gedilmir, getmirlər. Buyurun sizden eşidək. Mən də həm sizi, həm bütün izləyicilərimizi, Güney Azərbaycandan olsun, bütövlükdə Azərbaycandan və dünyanın hər yerində olan bütün izləyicilərimizi salamlayıram. Şübhəsiz bu, əslində bugün Azərbaycan baxımından, istər Güney, istər Kuzeyli, bütün Azərbaycan baxımından ən vacib məsələlərdən biridir. Və biz görürük ki, Azərbaycan xarici siyasətində də son dövrlərin ən böyük probleminə çevrilib. Aktual bir mövzu olmaqla yanaşı. Bunun müxtəlif səbəbləri var. Mən səbəbləri haqqında danışacağım, amma əvvəlcə mən də mənzərə ilə bağlı fikirlərimi bölüşmək istəyirəm. Əslində mən Nazim bəyin fikirlərinlə razılaşsam da bir qədər fərqli yanaşılmasını tərəfdarıyam. Azərbaycan mütləq İranla bağlı məsələləri Fələstin müstəvisində aparmamalıdır. Yəni, Fələstin bir dənə böyük bir problemdir. Azərbaycanın da yeri gələndə tərəf ola biləcəyi ya da bəlkə bəzən hansısa hisslərlə, amma bəzən də real maraqlarla yanaşması gereken bir problemdir.
Azərbaycan normal mədəni qaydalar çərçivəsində birinci iki tərəfli münasibətlər müstəvisində baxmalıdır. Yəni Azərbaycan və İran qonşu dövlətdirlər. Azərbaycan İrana hansı prinsiplərlə yanaşır? İran Azərbaycana hansı prinsiplərlə yanaşır? Mən əvvəllər danışdığımız, müxtəlif verilişlərdə danışdığımız İranın müstəqil Azərbaycanı, nəinki müstəqil, ümumiyyətlə Azərbaycanın varlığından bağlı yaşadığı düşüncə probleminə toxunmaq istəmirəm. Sadəcə yəni dövlətlər arası münasibətlər müstəvisində baxdığımız zaman Azərbaycan İran ərazisini işğal edən, nəinki işğal edən, İran ümumiyyətlə ərazi iddiası irəli sürən hansısa bir dövlətlə normal münasibətlərə sahib deyil. Yəni elə bir fakt yoxdur ki, kimsə İranı işğal edib ya da işğal etməyə hazırlaşır, Azərbaycan ondan münasibət qurub. Belə bir fakt yoxdur. Amma İran Azərbaycan ərazilərini işğal etmiş bir dövlətlə kifayət qədər yüksək münasibətlərə sahibdir. Bunu Nazim bəy də siz də qeyd etdiniz. Yəni birinci növbədə iki tərəfli münasibətlər müstəvisində baxılmalıdır ki, bu müstəvidə İran 100% haqsızdır. Fələstin başqa bir məsələdir. Ola bilər sabah hansısa başqa bir dövlətdə, məsələn deyək ki, Qazaxıstan hansısa bir məsələdə Xəzərdən Azərbaycanla həmsərhəddir. Dünyanın arasındasa bir məsələni özü üçün vacib hesab eləyə bilər və belə çıxır ki, onda Qazaxıstan həmin məsələ ilə bağlı Azərbaycana tələb irəli sürməlidir. Ya da Rusiya Latın Amerikasında hansısa bir məsələ ilə bağlı ideoloji olaraq hansısa öz marağını müəyyənləşdirə bilər. Belə çıxır ki, onda Rusiya o məsələ ilə bağlı Azərbaycana tələb irəli sürməlidir. Bu kifayət qədər absurddur beynəlxalq münasibətlər və qonşuluq münasibətləri baxımından. Yəni Amma əgər Araz bəy, elə sizin bu sözünüzün üstündə əgər yəni bu münasibətlərin tənzimlənməsində öz o ölkələrin öz aralarında olan, öz içində olan məsələləri qoyub da ayrı yerə gedəndə, o zaman məsələn biz deyə bilərik ki, Fələstin müsəlmandır, çox gözəl, düz deyirsiniz. İsraillər müsəlman deyil. Eyni zamanda Çinin şimalında Doğu Türkistanlılar da Bəli, müsəlmandır. bəli. Çin də o biriləri də müsəlman deyil. Əgər müsəlmandan müdafiədirsə, bəs Bəs nədən o müsəlman niyə yazır? onu niyə yayar? Və ya Rusiyanın öz içində Çeçen məsələsində bəs İran niyə heç kömək eləmədi? Çeçenlərin Bəli. tərəfini tutmadı da getdi Rusların tərəfini tutdu. Yəni məsələ əgər dindirsə, deyə bilmərik ki, bir dinə, bu məsələ İslam dininə inanan Ərəb, məsələn, Türkdən daha qabaqdır və ya Çeçen sayılmamalıdır və s. Əgər dindirsə, hamısı eynidir. Əgər dildirsə, Ərəblə biz eyni dildə deyilik. Əgər qonşuluqdursa, bizdən uzaqdır. Yəni hər tərəfə baxanda İsrail-Filistin məsələsi bizim məsələmiz sayılmamalıdır. Belə Dövlətlər baxanda. arası münasibətlər baxımından tam elədir. Amma şübhəsiz ki, müəyyən məsələlər var ki, onlar bəlkə də bir qədər hisslərlə, bəlkə də yeri gələndə maraqlarla da istifadə olunan məqamlardır. Azərbaycan o çərçivədə, əslində siz də qeyd etdiniz, Nazim bəy də qeyd etdi, Fələstin məsələsində də fərqli addım atmır. Biz əgər müqayisə eləsək, Azərbaycan Fələstin-İsrail münasibətlər sistemində nə edir və İsrail nə edir? Eyni zamanda İran Azərbaycan ərazilərini işğal edən Ermənistanla münasibətlərdə nə edir və Ermənistan İran üçün nə edir? Məsələn, Azərbaycan İsraildə səfirlik açmayıb, diplomatik nümayəndəlik açmayıb. Amma əvəzində Fələstinin Azərbaycanda səfirliyin açılması üçün Azərbaycanda dövlət səviyyəsində hazırlıq getdi və qeyd olundu ki, həmin səfirliyin bütün maliyyə xərclərini Azərbaycan özü çəkəcək ki, Fələstin burada nümayəndəlik yasa bilsin. Yəni İsraildə səfirlik açmır, amma özü maliyyələşdirərək Fələstin üçün Bakıda səfirlik açır. Bunun amma İsrail tutaq ki Azərbaycan əraziləri işğal altındadır. Müharibə arzu olunmaz bir şey də olsa Azərbaycan haqqıdır. Qeyd edir ki, ərazimizi işğal altında saxlamayacağıq. İnsan ölümü normal şərtlərdə arzu olunan deyil. Amma əgər vətən torpaqları işğal altındadırsa, onda insan ölümü sıradanlaşa bilər. Bizimkilərdən şəhid ola bilər, işğalçılardan məhv oluna bilər. Bu normal bir şeydir. Bu müstəvidə Azərbaycanın silahlanmaq hüququ var. Öz ərazilərini azad etmək hüququ var. Bunun üçün də Azərbaycan heç kimdən ala bilmədiyi silahları İsraildən ala bilir. Yəni Azərbaycan İsrail üçün elədiklərindən İsrailin yəni Azərbaycan İsraildən istifadə edə biləcəkləri arasında böyük fərq var. Bu münasibətlər sistemində. Diğer tərəfdən Ermənistana baxaq. Her defa Ermənistan boğulmak üzere olanda İran ona nefes verir ve bunu Ermənistan resimlerde, İran resimlerde çok açık şekilde qeyd ediblər. Bunu gizlətməkdən də çəkinmirlər. Ama həmin Ermənistan İran üçün nə edib bu hələ aydın deyil. Yani İran-Ermənistan münasibətlərində qonşuluqdursa Ermənistan qonşuluq prinsiplərini pozur, işğalçı qonşunu dəstəkləyir, bərabər davranmır. Müsəlmançılıqdırsa, müsəlmanı qoyub xristiyanı dəstəkləyir. Ədalətdirsə, ədalətlə hərəkət eləmir. Amma Ermənistana kömək eləyir. Əgər bərabərlik prinsipindən gedirsə,
Ermənistan'ın ona eləmədiklərinin qat qat artığını eləyir Ermənistana. Yəni bərabər səviyyəli bir münasibətlər də yoxdur. İran qat qat daha artığını eləyir. Niyə? Azərbaycanı narahat eləmək üçün. İran demək Azərbaycanı daha çox narahat eləmək üçün Ermənistana nə lazımdırsa eləyir. Amma Azərbaycan İsrailə demək olar ki, heç nə eləmədən İsrail'den öz ərazilərini işğaldan azad etmək üçün alsa silah alır, bu böyük problemə çevrilir. Yəni bu kifayət qədər qeyri-səmimi bir müstəvidi və İran bunda israr edir. Bunun da bir neçə səbəbləri var. İcazənizlə qısaca olaraq da toxunmaq istəyirəm. Yani o sebeplere qayıdın Araz Bey. Bilirsiniz, İran'ın aldığı silahların böyük hissəsinin bir qismi də ya İsrail'dəndir ya Amerika'dan. Hətta Bəli. Amerika'dan aldığı silahları dolaylı yoldan aldığına göre 5 kat artıq hazırdır. Pul versin, Amerika'nın silahlarını alsın. Bu demek bir memleketten silah almak büyük bir günah sayılmır. Çünkü Bəli, ihtiyacı bəli. var, onun silahı daha yaxşıdır o birisinden, müəyyən silahı. O onu alır. O işi ki, hemen işi ki, İran da görmək istəyir. Eləyə bilmir, dolayısıyla olan dəllalların yolu ilə daha da baha pul verir. Hemen silah almaq istəyir. İran yalvarırdı İsrail'in müəyyən o təyyarə, ne deriz, pilotsuz təyyarələrini alsın. Alabilmirdi. Dəfələrcə dəllallar onun üstünde tutuldular, zindana düşdülər. Yani o da bir, yani o bir tərəfdən İsrail'in, üzr istəyirəm, Filistin'in tərəfini tutan, hətta Ərəb ölkələrinə baxsaq, siyahələrinə, listələrinə, Ərəb ölkələrində, deyək ki, Lobnan, Suriye veya İran'ın özü. Bu üç ölkə ki, Filistinlerin çox güya tərəfindədirlər. Bu üç ölkənin Ermənistanla rabitələrinə baxın. Bir de Azərbaycanla rabitələrinə baxın. Hər üçünün. Onlara baxanda mən bir fərd olaraq deyirəm ki, keşke Azərbaycan İsrail ve Filistin meselesine hiç karışmıyor. Hiç Filistinlilerin özünden bir defa eşittik mi Qarabağın işgalını məhkum eləsinler Ermənilerin tərəfindən. Eşitməmişik. Heç vaxt eşitməmişik. Bəs biz niyə özümüzü atmalıyıq ortaya, özümüzü dünyaya başqa bəzilərinə xoş göstərmək üçün gəlib başımıza lazım olmayan ağırlığı da almalıyıq? Almamalıyıq məncə. Yəni Bəli. Azərbaycan dövləti müstəqildir, özü qərar verir. Mən də bir fərd kimi deyirəm ki, arzu edirəm ki, keşke İsrail, Filistin məsələsində biz tamamen kənarda qalaq. O zamanacan ki, İsrail, Filistini dəstəkləyənlər Azərbaycanın beynəlxalq tərəfindən qəbul olduğu işğal olunan torpaqlarını məhkum eləsinlər. Heç olmasa məhkum eləsinlər, bir iş görməsinlər. O zaman biz dedik ki, hə, indi biz sizlə də yaxşı bir dostluq eləyə bilərik. Bizim torpağımızı işğal eləyənlər bunlar dostluq eləyirlər axı. Biz niyə gələcək onlardan bu rəftar eləyək? Buyurun. Əslində mən o bayaq qeyd etdiyiniz dövlətlərin indi onların öz xalqlarından yaşadıkları problemləri də görürük. Onların özlərinin Fələstin məsələsinə belə siz də qeyd etdiniz. Kifayət qədər qeyri-səmimi yanaşdıqları fikirləşirəm və onlar elə bu Qarabağ problemində də olduğu kimi Fələstin probleminde de mümkün qədər problemlərin davam eləməsində maraqlıdırlar. Yəni bir yerdə bir münaqişə varsa o həll olmasın, davam eləsin, ondan istər xarici siyasətdə vasitə kimi istifadə eləsinlər, istər öz daxili siyasətlərində hansısa gücləri bir şeyə çatmayanda bir kimi zədələmək üçün, bəyanat vermək üçün istifadə eləsinlər. Yəni bu problem sadəcə bunlardan daxili və xarici siyasətdə bir vasitə kimi istifadə etmək üçün lazımdır. İndi mən məsələn son dövrlərdə faktlar ortaya çıxdı ki, bu İran-Azərbaycan münasibətlərində gərginlik mövzusu olan məsələlər bunlar idi. Ki, tutaq ki, Azərbaycan silah alıb İsraildən. Bu bir gərginlik mövzusu oldu. Azərbaycan dedi ki, bəli, bunu almaq hüququm var, ərazilərim işğal altında da onları işğaldan azad etmək üçün mən müəyyən hərbi texnikaya sahib olmağa məcburam. Sonra yeni bir iddia ortaya çıxdı ki, Azərbaycan güya İsrailə hərbi aeroport təsis edib, verib. Bu kifayət qədər absurddur, uydurmadır. Bu da sübut olundu. Çünki Azərbaycan onsuz da o qədər böyük hərbi aeroportları yoxdur. Bunlar məhdud saydadır. Və Azərbaycan da o qədər böyük əraziyə malik deyil ki, indiki Kuzey Azərbaycan. Bunların bir neçəsi açıq olsun, bir neçəsi gizli olsun. Bunların boş və mənasız olduğu aydın idi. Amma bəs niyə ortaya atılır? Əvvəla ola bilsin ki, hansısa mətbuat orqanlarında bu barədə bir maraq var ki, gərginlik bir qədər artsın və bəlkə İran Azərbaycana təzyiqləri artırsın, bəlkə bundan nəsə umurlar. Amma əsas bunun ikinci bir məqam var, mən istəyirəm onun üstündə çox durmaq. İranın qabaqdan gəlmişlik siyasəti. Evet. Çünki belə nəzərə alaq ki, İsrail mövzusu yoxdur. Azərbaycanla İran münasibətlərində İsrail mövzusu yoxdur, amma digər mövzular var. Tutaq ki, Cənubi Azərbaycan məsələsi var.
İran'da insan hukuklarının pozulması meselesi var. İran'a BMT tarafından tetbik olunan sanksiyalar var ve bu sanksiyalara göre Azerbaycan'ın üstüne düşen müəyyən öhdəlikler var. İran'a gedən hansısa yüklərin yaxşıca yoxlanması, fərqi yoxdur, Xəzər dənizindən gedir, yoxsa qurudan Azerbaycan sərhədlərindən gedir. Ya da belki Azerbaycan'ın hava sərhədi, hava məkanına gedir. Bunların yeri gələndə yoxlanılması, nəzarət olması ki, bu sanksiyalar BMT tərəfindən qəbul olunmuş sanksiyalardır. Bütün dövlətlərin buna əməl eləməsi məcburidir. Yəni bu müxtəlif istiqamətlər üzrə Azərbaycan öz üstünə düşən öhdəlikləri, beynəlxalq hüququn onun üstünə qoyduğu öhdəlikləri ya da Cənubi Azərbaycan məsələsində insan hüquqları baxımından yenə beynəlxalq hüququn verdiği öhdəlikləri, amma insan hüquqları xaricindəki məsələlərdə bir qonşu dövlət kimi və oradakı soydaşların müdafiə etmək borcunda olan bir dövlət kimi üstündə olan öhdəlikləri yerinə yetirməlidir. İran bu məsələlərdə sanki qabaqdan gəlmişdi gəlir ki, yəni Azərbaycanın boynuna nəyisə qoymağa çalışır şimaldakı bu Azərbaycan Cumhuriyyətinin boynuna. Həm güya bir günah var, o günahı zorla Azərbaycanın boynuna qoymağa çalışır. Həm də buna görə istəyir əlavə təzyiq eləyə. Keç o bir məsələlərə Azərbaycan Respublikası sanki çəkinsin. Bəli. Yəni hansı ki Azərbaycanın haqqıdır və etməlidir. Düzdür, bunların bəziləri Azərbaycanın texniki və bəzən də gücünün imkanları xaricindədir. Tutaq ki, Rusiyadan İrana uçan təyyarələrin hamısını Azərbaycan istəyəndə yerə endirib yoxlaya bilməz. Veya hava dənizdən, Xəzərdən gedənlərin hamısını təəssüf ki, istəyəndə yoxlaya bilmir. Amma bu cür hallarla bağlı belə ortaya çıxa biləcək alların qarşısını almaq üçün mən hesab edirəm ki, qabaqdan gəlmişlik bir təzyiq vasitəsi kimi bundan istifadə etməyə çalışır. Çünki bu dəfələrlə bir iddia ortaya çıxıb, İranın bəzən hətta özünün maliyyələşdirdiyi bir mətbuat bunu yazıb, sonra İran rəsmiləri deyiblər ki, bəs filan mətbuatda filan iddia var. Bununla bağlı sərt etirazlar eləyiblər. Azərbaycan səfirini çağırırlar, hansısa açıqlama istəyirlər. Azərbaycanın həm səfiri, həm Xarici İşlər Nazirliyi, həm Prezident aparatı bununla bağlı açıqlamalar verir ki, bu tamamen əsassızdır. Niyə İran əvvəlcə bizdən soruşmur? Böyle sərt bəyanatlar verir. Sonra bizdən açıqlama istəyir. Demək bunun əsassızlığı ortaya çıxır, amma 2 gün keçir, yenə İran buna bənzər bir xəbəri ortaya atır. Yenə əsassız iddialar irəli sürür. Və o belə bir söz var, oğru elə bağırdı ki, doğrunun bağrı yarıldı. Yani bu siyaseti tətbiq etməyə yani çalışır. Öz günahlarını, öz problemlerini gizlətmək için. Örtbastır etmək için hüzum siyaseti aparmağa çalışır. Bunu biz başka ölkələrlə bağlı siyasetinde de görürük. Təxminən o xətti Azərbaycan Cumhuriyyətinlə bağlı siyasetinde de görürük. Ama mən hesab edirəm, çox uğur kazanmır bunda. Ola bilsin ki, daxili auditoriyanı, daxili ictimai rəyi bir qədər yola verir. Ya da özlərin biraz rahatlaşdırırlar ki, aha, Azərbaycana bir dənə xoş gəldik. Amma Azərbaycan iki əhəmiyyətli addımla bu İranın bu siyasətinə boyun əyməyəcəyin, öz müstəqil siyasətini davam etdirəcəyini məncə göstərdi. Bunlardan biri İranın bu boş İsraillə bağlı hədələrinə baxmayaraq, o hər bir müqavilənin imzalanması. İkinci istiqamət isə İranın ən çox hədə qorxu gəlməyə çalışdığı günlərdə Azərbaycanda İranla bağlı terror qruplarının zərərsizləşdirilməsiydi. Və hansı ki, həmin dövrlərdə Azərbaycanla İran siyasi və hərbi danışıqlar da aparmağa çalışırdı. Biz əvvəlki verilişlərimizdə də buna toxunduq. Yəni İran əgər xoş niyyətə sahib olduğun nümayiş etdirsəydi, Azərbaycan siyasətçilərinin, yüksək səviyyəli prezident aparatı rəsmilərinin İrana səfəri ərəfəsində ondan sonra bu xoş niyyətini göstərərdi. Əleyhdə addımlar atmazdı. Ya da Azərbaycan Müdafiə Naziri oraya gələndə dəfələrlə elədiyi səhvi dırnaq içində deyirəm, yenə eləməzdi, bayrağı tərs atmazdı. Amma Azərbaycan görür ki, qarşı tərəf boş hədə qorxu gəlməyə çalışır, imkan düşdükcə Azərbaycan dövlətçiliyini təhqir etməyə çalışır. Azərbaycan da buna gücü çatdığı ölçüdə cavab verir. Təbii ki, arzu olunandır ki, yəni Azərbaycan Respublikasının gücü o səviyyəyə çatsın ki, İran bu hədələri dilə gətirməyə də cəsarət etməsin. Amma hal-hazırki situasiyada belədir. İran onsuz da hamıya deyir, deyir Hürmüz boğazını da bağlayaram. Ki onun bağlanmağı biz əvvəlki verilişlərdə qeyd etdik. Yaponiya, Çindən tutmuş, Avropa, bütün dünyanı maraqlandıra biləcək bir məsələdir. Amma hamıya hədə qorxu gələ bilir. Və Türkiyəyə də deyirdi ki, Malatya'daki Kürəcikdəki o raket əleyhinə müdafiə sisteminin radarı var orada. Oranı da vuracağım deyirdi. Yəni deyir sonra Xarici İşlər Nazirindən biri deyir ki, yox deməmişik. Azərbaycanla bağlı da daha öncə hərbçilər müəyyən sözlər demişdilər, sonra siyasətçilər dedilər, yox elə söz deməmişik. Yəni bunlara biz biraz alışmışıq arzu olunmaz halda olsa.
Ama bu İran siyasetinin bir terkip siyasetine çevrildi bu artık. Bir megam da var. Ona da hesap veriyorum ki tokunmak vazifti. O da bizim devlet resmileri de bunu kaydediler. Aslında İran'dan Türkiye'ye verilen açıklamalarda da bu megam var. O da İran dahilinde gelen o rejim dahili mübarizeyle bağlı. Yani görünen budur ki bunu İran resmileri de değil, Türkiye ve Azerbaycan resmileri de bunu destekliyorlar. İran'da bir rejim dahili mübarize de var. Bu mübarize fonunda bazıları fikirleşir ki belki ABŞ'la gerginlik varken veya İsrail'le gerginlik varken belki komşularla dil tapaq. En azı bunlara hücum eləməyək. Ama bazıları bunun əksini fikirləşir. Onların öz daxilindəki mübarizə, anlaşmazlıq da İranın komşularla münasibətlərində, o cümlədən Azərbaycanla münasibətlərində əks olur. Bu məqam da əhəmiyyətlidir. Mənim ümumi bu İran, Azərbaycan, İsrail münasibətləri fonunda deyəcəklərim bunlar. Yəni iddialar var, Azərbaycanı günahlandırmaq xarakterli iddialar. Amma bunların absurd olduğu dəfələrlə ortaya çıxıb. Bunların komik, gülməli olduqları ortaya çıxıb. Amma buna baxmayaraq, mən fikirləşirəm ki, bu heç vaxt bitməyəcək. Həmişə davam eləyəcək. Amma ən azı arzu eləyək ki, Azərbaycan da bu son dövrlərdə apardığı xətti davam elətdirəcək. Yəni buna yumşalmayla yox, əgər İran sərtlik göstərirsə, qarşı cavab addımlarla davam elətdirəcək. Bəli. Nazim bəy, bu məsələdə biz sizə də qayıdaq və yəqin sözünüz var və eyni zamanda bəzən biz bu ingilisi bölümündə xəbərlərə baxanda görürük ki, Jerusalem Post-da və ya İsraildə çap olunan qəzetlərdə də belə təhrik edici başlıqlarla xəbərlər yazılır. Yəni, acaba İsrail tərəfindən də müəyyən qüvvələrin heç olmasa Azərbaycan-İran əlaqələrinin daha da gərgin olmasının tərəfdarı olanlar bu işi bilərək mi eləyirlər? Ya sizin fikriniz nədir? Buyurun. Mən bu məsələyə, sizin dediğiniz məsələyə qayıtmadan əvvəl Azərbaycan-İsrail münasibətlərinin gəldiyi yəni, niyə İsrailin Azərbaycan münasibətləri hansı motivlə, hansı səviyyədə inkişaf eləyir və ya hansı səviyyədə onunla bağlı da bəzi fikirlərimi qeyd eləmək istəyirəm. Əvvəla, Azərbaycanla İsrail münasibətləri normal münasibətlər sisteminə, münasibətlər sistemi qurulacaq səviyyədə davam etdirməyə çalışılır. Bunun da anlaşıla bilir səbəblər var. Yəni, bunu da açıq demək olar. Birinci səbəb, ermənilərlə erməni lobbisi, erməni amili. Bu erməni amilinin iki tərəfi var. Bir, İranın Ermənistandan, təcavüzkarın Ermənistandan inkişaf elətdirdiyi münasibətlər sistemi ki, bu Azərbaycanı qonşumu, düşmənimin düşməni, mənim dostumdur prinsipilə müəyyən mənada hərəkət eləməyə sövq edir. Bu birinci məqam. Çünki dövlətlər arası maraqlar cizgisində bu çox əhəmiyyətlidir. Eyni şey İsrail üçün də demək mümkündür ki, o da maraqlıdır ki, özü üçün İranla pis münasibətlər kontekstində Azərbaycanla ki, İran üçün ən böyük ciddi potensial Cənubi Azərbaycan amili səbəbi ilə, bütöv Azərbaycan amili səbəbi ilə çox ciddi bir təhlükə kimi İran tərəfindən qəbul olunur. Onun üçün bu anlaşıla bilirdi. Yəni, erməni amilinin bir tərəfi bu, hər iki ölkənin bir-birinə baxışında, yəni İranın İsrailə, İsrailin İrana baxışı və ya Azərbaycanın Ermənistana baxışında İranın oynadığı rol baxımından erməni amilinin Ermənistanla əlaqəli hissəsi. Bir də ikincisi, bilirik ki, erməni amili sadəcə Ermənistandan ibarət deyil. Başda Amerika, Rusiya, Fransa olmaq üzrə müxtəlif dövlətlərdə olan erməni lobbisi amili var ki, erməni lobbisi amili həm Rusiyada, həm Amerikada, həm Fransada, həm də dünyanın müxtəlif Argentinada, başqa yerlərdə ümumiyyətlə, türklərə qarşı erməni soyqırımı kimi uydurma iddialarla və ya Qarabağın erməni torpağı olduğuna dair, Azərbaycanın əslində erməni torpağı olduğuna dair gülməli, saxta tarix iddiaları ilə Azərbaycanı çətin vəziyyətə qoymaq istəyirlər. Bu dərsdə Azərbaycan özünə təbii ki, onları gücünü tarayacaq. Eğer Azərbaycan yeni dövləti bu mənada hələ yeni-yeni gücünü toparlamaya çalışacaq. Erməni lobbisini dünyada artıq yayğın olan, maddi gücü olan, güclü siyasi əlaqələr olan erməni lobbisini tarazlamaq üçün başqa müttəfiqlərdən istifadə eləmək məcburiyyətindədir. Burada da Yahudi lobbisi mühüm bir amil kimi qabağa çıxır. Yəni, bu həm Fransa ilə münasibətlərin tənzimlənməsi, həm Amerika ilə münasibətlərin tənzimlənməsi, həm Rusiya ilə münasibətlərin tənzimlənməsində Yahudi lobbisinin müxtəlif vasitələrlə Azərbaycanın müstəqil xarici siyasət proseslərində rol almasına kömək eləyən amil kimi qeyd edilə bilər. Erməni amili dışında bir başqa xarici amil Azərbaycan təcavüzə uğrayıbdır, işğala uğrayıbdır.
Bu bakımdan torpaqlarını azad eləməlidir. Bu azad eləmək üçün silah ordusunu gücləndirməlidir. Ordusunu gücləndirmək üçün silah almalıdır, müasir silahlar almalıdır. Azərbaycan da çıxır bazara, silah bazarına. Silah bazarından indi imkanları da var, imkanımız da var. Müasir silahlar axtarırıq. Müasir silahları yeri gələndə Rusiyadan alırıq, yeri gələndə Türkiyədən alırıq, yeri gələndə Belarusiyadan alırıq, yeri gələndə Ukraynadan alırıq, yeri gələndə də İsraildən alırıq. Bazar şərtləndirir. Sərfəli müasir silahlar almaq üçün istifadə edirik. Bu baxımdan da İsraillə hərbi əməkdaşlıq da belə izah eləmək olar. İranın Tehran rejimindəki o böyük-böyük iddialı iddialı danışırlar. Gücü satsın, müasir texniki silahları istehsal eləyə bilsin. Bunları dünya bazarına çıxarda bilsin. Bizim də sərf edərsə, biz də onlardan silah alarıq. Əgər buna gücü çatsın. Amma İran buna imkan eləmir. Özün gücü çatmır. Buradan da bəhanə edir ki, sən niyə İsraillə silah almışsan, bu İsraillə ki, bu silahları bizim üçün istifadə edəcəm. Bu ciddi analitiklərə baxanda, ümumiyyətlə Azərbaycanda bu silahın missiyası ilə bağlı, alınan silahların missiyası ilə baxanda görür ki, bunlar birbaşa Ermənistandan Azərbaycan torpaqlarını işğaldan qurtarmaq üçün istifadə üçün lazım olan materiallardır. Lazım olan silahlardır, hava silahlarıdır, hava hücumundan müdafiə silahlarıdır. Bunlar tamamen Ermənistanın hücumuna qarşı və Ermənistana qarşı istifadə edilməsi təyinatı ilə alınan silahlardır. Bu da bir başqa məqam. Üçüncü məqam Azərbaycan enerji ölkəsidir. Enerjisini dünyaya satır. Sadəcə qərb dövlətlərinə satmır, eyni zamanda Rusiyaya satır, Türkiyəyə satır. İranın özü ilə necə deyirlər barter eləyir. İranın şimal, yəni bugünkü Azərbaycan Güney Azərbaycan coğrafiyasına verir, oradan da əlaqələr nəsə Naxçıvana qaz alır. Belə barter bu cür elektrik, qaz bu şəkildə enerji əlaqələri var İranın özü ilə də. İsrail də enerjiyə ehtiyac duyan ölkədir. Ərəb dövlətləri ilə müəyyən özünün müəyyən problemləri var. Bu problemlər çərçivəsində enerji yetərincə enerji ala bilmir. Özündə enerjisi yoxdur. Çıxır bazara o da enerji alır. Azərbaycan da enerji satır. Enerji satır, o da pulunu verir alır. Yəni bu belə bu enerji baxımından da iki ölkə arasındakı münasibətlərdə enerji və Azərbaycan enerjisi, Azərbaycan nefti, Azərbaycan qazı çox keyfiyyətli olduğu üçün İsraildə nisbətən İsrailə yaxın ölkələrdən, yaxın ölkə olduğu üçün, yəni coğrafi və baxımdan Rusiyadan daha yaxındır, başqa Venezuela'dan daha yaxındır hər halda. O baxımdan Libya'dan daha yaxındır. Nisbətən keyfiyyətli nefti, keyfiyyətli nefti qazı almaq üçün Azərbaycana müraciət edir. Azərbaycan da hamıya satdığı kimi, Rusiyaya satdığı kimi, Türkiyəyə satdığı kimi, Avropaya, İtaliyaya satdığı kimi İsrailə də satır. Və bu baxımdan da İsrail üçün də bu əhəmiyyətli olsun ki, İsrail Azərbaycan İsrailin istifadə elədiyi enerjinin 18% 18% Azərbaycanla aldığıdır. Bu da Azərbaycanın münasibətləri əhəmiyyətli hala gətirir. Bir başqa məqam Azərbaycan Nazım bəy, bəli. Mən bu arada bir söz deyim ki, İsrailə neft satan ölkələrin biri də İran özüdür. Yəni bu dolayısı yollandı. Mən gülməyim gəlir. Çünki belə sözlər danışırlar ki, adam yəni güya dediyiniz kimi daxildə milləti, avam milləti aldada bilərlər, amma bu İranın neftinin hara satıldığı bəllidir. İsrailə də satır, Amerikaya da satırdı. Amma dolayısı yolla satırdı. Amerika ambargo qoyduqdan sonra neçə ildir İranın nəfti kəsildi? Yoxsa bu beynəlxalq neft şirkətləri alır, onu özlədiyi, istədiyi ölkələrdə də göndərirdilər. O cümlədən İsrailə. Buyurun. Və İranın da bundan xəbəri var idi. İranda bilə-bilə bu işi görürdü. Baha İsrail niyə Azərbaycanla münasibətləri inkişaf etmək istəyir? Maraqlıdır. Çünki ümumiyyətlə bu SSR dağılandan sonra bu MDB məkanı, bu köhnə müstəqil dövlətlər, köhnə Sovet məkanına da gizli bir güc mübarizəsi başlayıb. Buna Türkiyədə qoşulub, İranda qoşulub, Rusiyada qoşulub, Amerikada var işin içərisində, Avropada var. İsrail də bir dövlət kimi burada o zənginliklərdən Azərbaycanla yaxşı münasibətlər quraraq bu zənginliklərdən əldə eləmək istəyir. Bu baxımdan Azərbaycana marağı daha çoxdur. Azərbaycan daha zəngindir, daha rəfah səviyyəsi nisbətən Gürcüstanla, Ermənistanla müqayisədə daha yaxşıdır. Bu baxımdan iqtisadi marağın səbəbi ilə Azərbaycana maraq göstərir. İkincisi, İsrailin ümumiyyətlə ərəb olmayan müsəlman ölkələri ilə yaxşı münasibətlər, inkişaf elətdirmə strategiyası var. Çünki o Fələstin məsələsi səbəbi ilə və ya Ərəb dünyasındakı ölkələrin müharibələr səbəbi ilə o ciddi problemləri olubdur. O 70-ci illərdə İsrailin ən xarici siyasətində Ərəb olmayan müsəlman ölkələrlə müttəfiqlik siyasətində ən baş yerdə tutanlardan biri İranıdır. Geopolitik maraqlar baxımından. İranıdır. İndi bugün
İsrail'in bu tür maraq gösterdiği ölkelerden biri de Azerbaycan'dı. İsrail bu bakımdan da Azerbaycan'a maraq gösterir. Ve bir başka məqam, bayağı evvel de dediğimiz gibi, İran'la düşmənçiliği, İran'ın konuşularıyla bu mənada Azerbaycan'la da münasibetleri İsrail için əhəmiyyətli hale getirir. Bir de nəzərə alsaq ki, Azerbaycan sadece Şimali Azerbaycan değil, Azerbaycan deyəndə bütün Azerbaycan anlaşılır. Ve 50 milyonluk bir potensial xalqdan bəhs edilir. Milli şuuru getirsin, inşaat edilen bir xalqdan bəhs edilir. Ve İran için necə büyük bir, İran Tehran rejimi için ne kadar büyük bir təhlükə hesab edilir veya en azından Tehran için. İsrail'deki stratejistler oturup fikirləşirlər. Deyirlər ki, bu İran'la bağlı meselelerin həllində Cənubi Azerbaycan amili baxımından Azerbaycan çok mühüm bir dostumuz ola bilər. Dostumuzdur. Buna münasibətleri yaxşı tutmaya çalışırlar. Bütün bu, bir de İran, bilirsiniz ki, dünyadaki sermayenin en çok kontrol altında olan figurlar içerisinde Yahudiler, Yahudi sermayesi, beynəlxalq finans təşkilatlarının içerisinde çok Yahudilerin çok ciddi rolu var. Bu baxımdan onlar da öz sermayelerini koymak için bazar aktarlar. Azerbaycan da zengin neft ölkəsi olarak bu sermayenin koyuluşunda mümbit ölkələrdən biri hesab edilir. Bütün bu məqamlar da İsrail için Azerbaycanı çok mühüm ölkə kimi, münasibətlərin inkişaf edici ölkə kimi qiymətli hala getirir. Bir başka məqam bəlkə demək mümkündür ki, İsrail-Türkiyə münasibətlərindəki gərginlik də Azerbaycanı İsrail için daha da qiymətli hala getirir. Bütün bunları İran'da oturur fikirləşir, Azerbaycanın onun için düşünüləcək münasibətlər sisteminə baxır. O baxımdan bir bəhanə axtarır, bir səbəb axtarır ki, İsrail'in münasibətləri bəhanə eləyərək Azerbaycan üzerinde nəsə bir təzyiq yaratmaya çalışsın. Ancaq bunda da çok başarılı ola bilmir. O fikrinizə ki gəldim ki, bəzi İsrail'də də bəzi qüvvələr var Azerbaycan-İran münasibətlərini gərginləşdirmək istəyənlər. Mən açıqcası bu son dövrlərdə çıxan müəyyən xəbərləri, güya Mossad'ın Azerbaycanda çox ciddi fəaliyyətlərdə o fəaliyyət göstərdiyini və ya İsrail əleyhinə, üzr istəyirəm, İran əleyhinə İsrailə hərbi baza verilməsi kimi xəbərlər ki, bunlar qərb mətbuatında müəyyən qəzetlərdə ortaya çıxır. Mən bunları biraz dezinformasiya kimi qiymətləndirirəm. İran-Azərbaycan münasibətlərini gərginləşdirici xəttin İranın qarşısında olan, yəni İsraildəki müəyyən radikal güclərin və ya qərbdəki müəyyən radikal güclərin Azərbaycanın da bu gərginləşmə prosesinə çəkmə cəhdi kimi də dəyərləndirirəm. Bunu da göz ardı etməmək lazımdır. İranın cavabını vermək lazımdır, lazım gələndə, amma başqalarının da qurduğu oyunda kiçik figur olmamaq lazımdır. Bunu da gedir. Biz əsas üzü milli baraqlarımızı, Şimali Azərbaycan dövlətinin milli baraqlarını, bütün Azərbaycanın, Azərbaycanların milli maraqlarını diqqətə alacaq şəkildə öz xarici siyasətimizi, öz milli maraqlarımızı müəyyənləşdirib ona uyğun hərəkət eləməliyik deyə düşünürəm. Çox təşəkkürlər Nazım bəy. Araz bəy, əgər əlavə eləməyiniz varsa buyurun, sonra bir ikinci mövzuya keçək. Buyurun Araz bəy. Bəli, təşəkkürlər. Amma qaydaq Erdoğan'ın Tehran'a səfəri haqqında. Sayın Araz bəy, Erdoğan'ın Tehran'a səfəri elə bir şəraitdədir ki, oldu ki, təbii ki, həm soldan, şimali, cənubi Koreyadan qayıtma, təbii ki, orada bir çox dünya rəhbərləri ilə danışıqlar oldu. Erdoğan'ın Tehran'a səfəri həm də İran-Türkiyə arasında gərginləşmənin ən o ağır zamanındadır. Buyurun, bu səfərin önəmi nədədir, hədəf nədir, nə gözlənilə bilər bu səfərdə? Əslində bu səfər son dövrlərdə, yəni son bir neçə ildəki Türkiyə-İran münasibətlərində müsbət xətt görüntüsü var idi və daha sonra gərginlik dövrü var idi. Bu ikisinlə bağlı yaranmış qeyri-müəyyənliyə aydınlıq gətirməliydi. Yəni, Türkiyə bir müddət çalışdı ki, İranla münasibətləri normallaşdırsın. Hətta xatırlayırıq, bundan bir neçə il əvvəl İranın nüvə proqramından bağlı gərginlik yüksələndə Türkiyə və Braziliyanın vasitəsiliyində bir sənəd imzalandı. Sonra o sənədlə bağlı uğurlu davam olmadı. Amma hər halda Türkiyənin bir təşəbbüsü var idi və İran da ona çox sevinirdi. Hətta Türkiyənin də qərbdə çox tənqid edirdilər ki, sizin bu problemin həlli istiqamətində atmaq istədiyiniz addımlar əslində problemin həllinə yox,
İran'ın taktikalarına, yani vakt durma taktikasına kömək edilir diye Türkiye'ye tənqidlər de var idi, ama yine de Türkiye çalışırdı ki İran'la münasibetleri normal saxlasın ve İran'ın nüvə programından bağlı problem dinç yolla həll olsun, danışıqlar yoluna. Ama sonra bu NATO'da müəyyən bir demək, hava hücumundan müdafiə sistemi, raket əleyhinə müdafiə sistemi, bununla bağlı bir konsepsiya dəyişikliyi oldu, bir sistem quruldu. O sistemdə Türkiyə də iştirak elədi. Düzdür, Türkiyə o sistemlə bağlı qərar qəbul olunanda Türkiyənin təkidinlə bu sistemin İrana qarşı olmadığı qeyd olundu orada. Daha doğrusu İrana qarşı olduğu qeyd olunmadı. Yəni rəsmi şəkildə yazılmadı ki, bu sistem İrana qarşıdır. Amma onun əvəzinə, demək, qərb dövlətləri o şərtlə, Türkiyənin o şərtlə razılaşanda Türkiyədə o sistemin bir hissəsinin Türkiyənin ərazisində qurulmağına icazə verdi. Həm də bu şərtlə icazə verdi ki, o sistemə nəzarət Türkiyə tərəfindən olacaq, o sistemin idarə olma mexanizmində bir Türk general iştirak eləyəcək. Eyni zamanda Türkiyə hiss eləsə ki, bu sistem onun ümumi xarici siyasətinə, ümumi müdafiə sisteminə əleyhinə bir şəkildə işləyir. Türkiyə o sistemdən çıxa da bilər 6 ay əvvəlcədən xəbər vermək şərtilə. Yəni Türkiyə bu şərtlər daxilində bu sistemə icazə verdi. Bu əslində bir qədər də İranın razılaşmalı olduğu bir xətt idi. Amma necə ki bayaq o Azərbaycanla bağlı məsələlərdə dedik, İran hücumda çıxış eləməyə çalışır. Türkiyə ilə bağlı da İran hücumda çıxış eləməyə başladı. Müxtəlif sərt bəyanatlar verdi. Bu sərt bəyanatlar Ankara'dan cavabın aldı. Sonra İran rəsmiləri bunu gah təkzib elədilər, gah dedilər ki, fikrimiz düzgün başa düşülməyib. Gah yenidən dedilər ki, yox, o NATO'nun oradakı Malatya'dakı quraşdırdığı radarlardan narahatıq və s. Amma belə bir qarışıq mənzərə var idi. Də ki, Türkiyə-İran münasibətləri yaxşıdır mı, yoxsa pisdir mi? Bu mənzərənin içində bir də Suriya problemi çıxdı. Hansı ki İran və Türkiyə Suriya məsələsində tam əks mövqeylərdədirlər. Üstəgəl İrandan Suriyaya gedən silahlar bir neçə dəfə Türkiyə tərəfindən saxlanıldı. Hansı ki qeyri-qanuni şəkildə gedirdilər. Bunlar da iki tərəfli münasibətlərdə problemlərə səbəb oldu. Bunların üstünə bir də əlavə olundu ki İranın nüvə proqramı ilə bağlı gərginlik daha da artır. Bu gərginlik daha da artarkən İrana hərbi müdaxilə ehtimalı artır. Türkiyə buna tərəfdar olmadığını ifadə edir və çalışır ki, problem dinç yolla həll olsun. Bu qədər mövzu varkən Erdoğan İrana səfər eləmək istəyirdi və müxtəlif məsələlərə aydınlıq gətirmək istəyirdi. Bunların içində İranın nüvə proqramı da var idi. İranın Suriyə ilə bağlı ümumilikdə mövqeyinin dəyişməsi məsələsi də var idi. Bu NATO-nun Türkiyədə quraşdıracağı bu radarla bağlı məsələlər də var idi və s. Müxtəlif PKK mövzusu da var idi. Müxtəlif ümumiyyətlə yaxın şərqdə gedən məsələlər də var idi. Hələ bu mövzu ilk dəfə gündəmə gələndə ki, Erdoğan İrana martın sonlarında səfər eləyəcək deyə gündəmə gələndə İran mətbuatında dövlətə yaxın və rəsmi mətbuat orqanlarında belə bir informasiya getdi ki, ola bilsin ki, bu səfər baş tutmasın. Çünki Əhmədinin martın axırındakı proqramı çox sıxdı. Bu qədər sıx proqram içində ola bilsin ki, Erdoğanla görüşmə ehtimalı olmasın. Bu, yenə o İranın o bir iddiaları kimi absurd bir şeydir. Yəni, İran üçün bu qədər əhəmiyyətli bir mövzudur. İranın ən böyük qonşusudur. Gəlib ondan çox əhəmiyyətli mövzuları müzakirə etmək istəyir. Amma Əhmədinin o qədər sıxdı proqramı. O sıx proqrama görə güya Erdoğanla görüşə vaxt tapmır. Nəysə sonra məlum oldu ki, Əhmədinin o sıx proqramında buna vaxt tapılıb və Erdoğan Seuldan bura qayıdacaq. Yəni Seuldan qayıtmağının əvvəlcədən bilinən başqa bir məqamı da var idi. Erdoğan Seulda bilinirdi ki, Obama ilə də başqa, tutaq ki, Medvedev ilə də başqa dünyanın əhəmiyyətli ölkələrinin liderlərindən, beynəlxalq təşkilatlarının liderlərindən görüşlər də keçirəcək və bura hansısa konkretləşmiş bir düşüncə ilə gələcək, bir yekun rəy ilə gələcək və bunu müzakirə etmək istəyir Əhmədinin. Amma digər tərəfdən də görünən o idi ki, İran daxilində bu müzakirəni istəyənlər də var ki, Erdoğan bir vasitəsili gəlir, ola bilsin hansısa məsələlər üçün. Bir onu dinləyək, bəlkə hansısa qərara gələcək. Amma eyni zamanda bu görüşün keçirilməyini istəməyənlər də var. Hansı ki, Azərbaycanla bağlı məsələdə olduğu kimi, yəni bütün qonşulara hücum eləyən, bütün dövlətlərə hücum eləyən vəziyyəti durmadan gərginləşdirmək istəyənlər də var. Ona görə burada bir qeyri-müəyyənlik var idi. Erdoğan müxtəlif görüşlər keçirdi və martın 29-unda artıq günün ilk saatlarında İrana gəlib çatmışdı.
Birinci gün vitse prezidentle görüştü İran'da. Gözlenir ki onun dalınca Ahmet Nejat'la görüşecek. Ama birdenbire elan oldu ki Ahmet Nejat hastalanıp hasta olduğuna göre Erdoğan'la görüşebilmeyecek. Vaziyeti yakışır değil. Erdoğan başka görüşler getirdi. Sonra elan oldu ki yok sabah görüşecekler. Erdoğan'la Ahmet Nejat. Seherisi günün ilk saatlerinde hemen o hasta Ahmet Nejat Erdoğan'la saat yarım müzakere yapardı. Sonra Erdoğan Ali Dini rehberle de görüştü. Başka görüşler ve seferler de hayata geçirdi İran'ın muhtelif şehirlerine. Onları saklayıp bir tarafta. Gelirik esas bunlar neyi müzakere etmiş olarlar? Çok güman ki en esas müzakere mevzusunu teşkil etti İran'ın nüve meselesi. Ve Erdoğan tam bunu tespit edemese de aydındı ki Erdoğan bura hansısa konkret fikirle gelmişti. Biz çünkü geçen hafta da danıştık. ABŞ resmileri de, İsrail resmileri de bunu mütemadi edirler ki aprel ayında hansı ki danışıklar başlayacak altılarla İran arasında bu İran için son fırsatti. İran bu fırsattan istifade etmese her bir müdahaleyle karşılaşabilir. Ve aynı zamanda evvelki verilişlerde onu da kaydetmiştik ki bunu ilk defedir ki Nazım Bey kaydetmiş ki Rusya'nın bütün muhtelif seviye resmileri, siyasetçileri, herpçileri, prezident, harici işler nazım, yani bütün seviyelerde Rusya'da razılaşır ki çok kritik bir merhaleye geldi. Bu merhalede İran'a müdahale olabilir. Yani bu menzara fonunda ben eminim ki Erdoğan hansısa çok konkret fikirle gelmişti İran'a. Biz hatırlayalım. Saddam Hüseyin'e de ahırıncı haberdarlık Türkiye'den gitmişti. Yani ahırıncı ABŞ'la Türk resmileri görüşüp Saddam Hüseyin'e ahırıncı haberdarlık etmişler ki burada artık her şey bitip sen konkret adım atmazsan. Saddam Hüseyin o adımı atmadı. Beşar Esad'la da son danışıkları Türkiye yapardı. Ve ona bütün o son haberdarlıkları ettiler. Konkret fikirleri çattırdılar ki burada artık her şey bitip bu adımı atmalısan. Ben hesap ediyorum ki bunlara benzer bir haberdarlık bu görüşte İran'a olundu Türkiye tarafından. Çünkü Türkiye'nin nece ki Irak'tan bağlı meselede, nece ki Suriye ile bağlı meselede Türkiye'nin mövqeyi adına artık ehemmiyetliydi. İran'la bağlı proseslerin gidişatında da Türkiye'nin mövqeyi çok ehemmiyetli olacak. Bunu İran da bilir, ABŞ da bilir, İsrail de bilir. Ümumiyetle bu sade vatandaşlar için de aydındır. Ya burada bir mesele var ki Türkiye İran'a karşı hansısa bir ameliyata ne derecede destek verer, karşı mı çıkar, hansı mövqeyi nümayiş ettirir. Bununla bağlı fikirler muhtelifti. Ama bütün hallarda Türkiye'nin mövqeyi burada haddinden artık halledici olacak. Yani ABŞ'ın İran'a müdahale kararı ne kadar ehemmiyetliyse en az o kadar ehemmiyetli Türkiye'nin bir tövbükte İran'la bağlı proseslerde vereceği karar, seseceği yol olacak. Ona göre Türkiye hem özünün maraqları bakımından, hem regionda gelen proseslerle bağlı düşüncesi bakımından, hem de yakın ki ABŞ ve diğer devletlerle apardığı söhbetlerin yekunu kimi İran'a bu barədə gelip son teklifleri çatdırdı. Öz fikirlerini de dedi İran'ın nüve programından bağlı. Bir diğer istikamet Suriye meselesiydi. İran'la Türkiye Suriye meselesinde haddini artık eks mövqeyler dediler. Biz aslında son aylarda yani hele Erdoğan'ın seferi gündeme gelmemişten evvelki bir neçe ayda bunun hatta resmiler seviyesinde bir gerginlik mevzusu olduğunu gördük. Yani İran resmileri bir neçe defa Bəli. Türkiye'nin yani komşu devletlerin. Araz Bey, mümkün Bəli. olsa bu seferde, bu Erdoğan'ın seferindeki Suriye bölümünü saxlayaq bir dəqiqəlik. Nazım Bey'den eşidək. Nüvə məsələsi haqqında Nazım Bey'in əlavə eləməyi varsa buyursun. Və eyni zamanda Nazım Bey, sual budur ki, nə təxmin vurulur ki, nələr danışıldı nüvə haqqında, həm də qərb dövlətlərində də belə bir fikir yaranıbdır ki, bu İran'ın nüvə haqqında son danışığı olmalıdır. Yəni, İran burada ciddi bir qərara gəlməlidir. Ya əl çəkir bir dəfəlik, ya da ikinci mərhələyə keçirik. İkinci mərhələdə də danışıq qurtarmış sayılır. Sizin fikriniz nədir bu haqda? Mən həm Seul'daki Erdoğan'ın Obama ile görüşlerinden hem mesela başta Xarici Nazir Ahmet Davutoğlu olmaz mesela son dövrdeki açıklamalarından, xüsusilə Mart ayı içerisindeki açıklamalarından hem Erdoğan ve Davutoğlu'nun İran'daki seferlerden sonra Türk mətbuatına verdiği müəyyən açıklamalardan belə bir müşahidə eləmişəm ki, bir neçə məqamı xüsusi qeyd eləmək mümkündür.
Evvela o dediğiniz fikir hemen de iştirak edeyim ki geçen hafta da üzerinde müeyyen durmuştuk. Yani aprel ayındaki altılar danışıkları İran'ın nüve programıyla bağlı stratejik kararın verileceği dövr olacak. Dinç yol mu yoksa muharebe yolu mu? Bu son artık merhaladır. Bu bakımdan bununla bağlı da Türkiye'nin devreye girdiğini değil. Geçen hafta gelmişti ki Clinton bu arada mesajı İran resmilerine çattırmak için Lavrov'un verdiğini Lavrov'dan bahsetmişti. Lavrov Rus Xarici Naziri gelip bu mesajı vermişti ve ondan bağlı şey demişti. Ben hesap edelim ki aslında o mesaj Lavrov tarafından müeyyen kanallardan İran'a çattırıldı. Ancak görünen odur ki İran ve netice odur ki Qərbin bu dəqiqə hal-hazırda çalıştığı odur ki aprel danışıqları ne kadar mühim olduğunu İran'a başa salsın ki bu mesele muharebe yoluna keçmiyor. Ancak deyəsən Lavrov üzerinden gönderilen bu mesaj iki baxımdan yerine çatmayıb. Birincisi İran hələ işin ciddiyyətini o kadar başa düşmüyüb, en azından İrandaki Tehran rejimi. Bu baxımdan bunu çok ciddiye almır. İkincisi en azından mesajın bir daha Türkiye üzerinden gönderilmesiyle bağlı Amerikan tarafı İran'a bir son bir şans daha vermek istiyor ki İran Türkiye üzerinden bu vasitəçilik əməllərini hayata geçirerek bu proseslerde İran'a yeniden bir mesaj göndermiş olsun. Burada tabii ki Türkiye'nin bu vasitəçilik Türkiye'nin təkidlerinin de rol olmuş olacağı rolü vardır bence. Çünkü Türkiye bölgede yeni bir müharibə en azından bugünkü konjonktürada nüve problemin həll olmasını istiyor. İran'ın nüve silahına sahip olmamasını istiyor Türkiye. Ancak bunu hərbi yolla hayata geçirmenin başta Türk olmazsa bölge için çok ciddi problemler yaratacağının farkındadır. Veya öyle düşünür en azından. Bugün öyle düşünür. Bu İran şey için o kadar, Türkiye için o kadar da təəccüblü bir məqam değil. Türkiye bu məqamı İraq'la bağlı meselede de göstermişti. Bu mövqeyi göstermişti. Ola bilsin ki burada da bir son şans gibi Tayyip Erdoğan da bölge iddiaları var. İşte bölgenin əhəmiyyətli güclərindən biri hesab edir özüm bu baxımdan Türkiye. Yani biraz da bu vasitəçilik prinsipinə problemin həllində fəallıq göstərməkdir. Bu baxımdan Obama Erdoğan görüşündən sonra Obama Erdoğan görüşündən sonra Tehran'a bir neçə missiyayla getdiyini düşünürəm. Veya bir neçə Tehran'a giderken bir neçə hədəflə getdiyini düşünürəm. Birincisi Türkiye Tehran'a giderken Qərblə İran arasındaki münasibətlərdə vasitəçilik rolunu oynamaya çalışır. Proseslerin. Bu da özün iki şekilde gösterilir. Bir, ümumiyyətlə bu danışıqların Qərblə İran arasındaki danışıqların asanlaştırdığı veya kişinin arasında dil tapma çalıştığı bir diplomatik üslup, bir diplomat rolunu oynamak, bir vasitəçi rolunu oynamak, iki, görüşleri İstanbul'a almak. Təsadüfi deyil ki, Erdoğan'ın Tehran seferinden sonra görüşlerin İstanbul'a alınacağına bağlı mesajlar verildi. Tam dəqiq olmamayla bağlı, qəti qərar verilməməyle bağlı. Olsa da İstanbul'da altılar görüşünün aprelin ortasında 13 veya 14 ola bilər, hələlik tam %100 dəqiqləşməyib tarix. Bu məqamın, yani İstanbul'da görüşlerin İstanbul'da keçirilməsinin gündeme geldiği düşünülür. İran bu məsələ ilə bağlı uzun bir müqavimətdən sonra daha evvel yani Türkiye'nin vasitəsilə bağlı uzun bir məqamdan münasibətində Türkiye'nin vasitəsini müəyyən mənada qəbul etmişdi. Xüsusən bu Braziliya ilə beraber Türkiye'nin o Tehran bəyannaməsini imzaladıktan sonra müəyyən bir güven yaranmışdı bu Türkiye'ye karşı. Bu baxımdan da elə 2012'nin başlarında resmi Tehran rejimi İran müzakirələrin İstanbul'da keçirilməsindən razılaşmışdı. Ancaq qərb tərəfindən müəyyən etirazlar vardı, müxtəlif variantlar vardı. Hər halda Seuldakı müzakirələrdən sonra mən belə bir nəticə çıxarıram ki, həm Obama ilə Erdoğan görüşündən sonra Erdoğanın müəyyən mesajları, həm Avropa Birliyinin xarici əlaqələr komissarı Catherine Ashton'ın bu istiqamətdəki müəyyən müsbət mesajları görüş yerinin İstanbul olabileceğine dair ihtimalları güclendirir. Tabii ki dəqiqləşmiş bir şey yoktu ama bu olabilir. İkinci Tehran bu nüvə görüşmelerine başlı ikinci məqam budur ki dikkatimi cəlb edən Türkiye Erdoğan hükümeti İran qərb münasibetlerinde vasitəçilik missiyasını korumak istiyor. Bu bakımdan dinç məqsədli İran'ın dinç məqsədli nüvə proqramını haqqının olduğunu kabul edir. Bu biraz daha vasitəçilik
missiyasını devam elətdirmək üçün taktiki bir həmlə kimi görünür. Bir ən yaxını, birini baxın. İkincisi də unutmamaq lazımdır ki, rəsmi Ankara'nın da nüvə, özünün dinç məqsədli nüvə proqramı ilə bağlı müəyyən proyektləri var və bu baxımdan Mersin'də toplantı keçirilir. Bu toplantıya görə də müəyyən addımlar atılıb, Ruslarla atom elektrik stansiyası ilə bağlı müxtəlif razılaşmalar var. Bu baxımdan öz nüvə əmək dinç məqsədli nüvə proqramını həyata keçirmək üçün rəsmi Ankara belə bir mövqeydən çıxış eləyir. Bəli. Bütün bu məqamları bir araya topladığımız zaman, görüşlerden topladığımız çok geniş açıklamalar verilmese de, en azından Obama'nın altılar danışıkların son şans olduğuna dair mesajının, Amerikalıların mesajının Erdoğan tarafından daha münasip bir üslupta Tehran rejimine çattırıldığı, sadece Tehran rejiminde bir şahsa değil, biraz evvel de dediler ki, İran'da qüvvələr arası rəqabət və bu baxımdan Əhməd Nəjada, Xamneyə, Əli Larcaniyə, prezidentin birinci mavini Rəhimiyə ilə görüşlər ki, dördü ilə də görüşdü Erdoğan. Bunlar müzakirə apardı. Ayrıca Davutoğlu da Xarici İşlər Nazirliyi ilə görüşdü. Müxtəlif hərbi nümayəndələr də getmişdi. Kəşfiyyat orqanı nümayəndələr də getmişdi. Yüksək səviyyəli. Bütün bunlar hamısı bir arada qiymətləndirildiyində müəyyən müzakirələrin hələ də davam etdiyini, ancaq İrana mesajın verildiğini və İranın içərisində də bu mesajın necə qəbul olacağını ilgili də müzakirələrin, daxili müzakirələrin aparıldığını, önümüzdəki dövrdə bundan bağlı müxtəlif mesajlardan bunu anlayacaq ki, Tehran rejimi həm Qərbin bu mesajına, həm də Erdoğan'ın missiyasına necə münasibət göstərir. Amma ən azından ilkin izlənim, ilkin təəssürat budur ki, ən azından Türkiyənin vasitəsiliyinə isti baxır ən azından bu mərhələdə rəsmi Tehran. Rəsmi Tehran'da bilirsiniz, o rəsmi təbliğatda var, elə bir mənzərə yaradılmaya başladı ki, güya artıq Türkiyə İranın tərəfinə keçib, onun nüvə silahı düzəltmə proyektini də dəstəkləyir. Ümumiyyətlə, bunların ikisinin də düşmənləri eynidir. Belə bir rəsmi təbliğat da getdi. Ancaq bu aldadıcı olmamalıdır. Çünki Türkiyə tərəfinə baxdığımız zaman da və ya Qərb mətbuatına baxdığımız zaman da yetərincə qədər problemin olduğunu görmək mümkündür. Başka Suriyə. Sayın Nazım Bey, sizə qayıdacaq. Mən istərdim ki, Erdoğan'ın Tehran səfərində Suriye məsələsini də danışaq, amma o məsələdən əvvəl bir ara verək, çox uzun olmasın. Aradan sonra Erdoğan'ın Tehran səfərində Suriye bölümünə qayıdaq və nəhayət gələcək nüvə toplantısına və Azərbaycan-Ermənistan prezidentlərinin Seola səfəri və Metsamor nüvə elektrik istansiyasına və İSKAH'ın haqqında danışacaq ki, nə qədər məntəqə zərərli bir məsələdir. Buyurun, əziz həmətənlərimiz, bir 5-6 dəqiqə ara veririk, bizimlə qalın lütfən.